Mən qohum itirdim, mən dost itirdim, mən qardaş itirdim. Və mənim xalqım öz ziyalısını, gözəl insan, gözəl arxitektor, alim, nəinki Azərbaycanda, xaricdə də çox tanınan, sevilən Həcəmi Atakişiyevi itirdik. Azərbaycan Reklamçılar İttifaqının prezidenti Həcəmi Atakişiyev 68 yaşında böyrək çatışmazlığından vəfat edib. Kim idi Həcəmi Atakişiyev? Həcəmi Atakişiyev Azərbaycanda reklam sənətinin banisidir. Bütün o strukturasını, konstitusiyasını yazan adamdır. Hələ Sovet dövründən başlayaraq, sonradan müstəqillikdə də ilk günləri o Azərbaycan Reklamçılar Birliyini yaratdı. Ümumiyyətlə, reklamçılar konsepsiyasını yaratdı. Çünki bazar iqtisadiyyatında bilirsiniz də reklamın öz işləri var. Ancaq biz ziyalı kimi, bax, biz burada qala kəndindəyik. Biz onu burada qala muzeyini eləyəndə, yayda bir yerdə eləmişik. Özdə hələ eskizləri hələ yerində eləyirdik. Bax, bu qala muzeyi onun əsəridir. Mən reklamçıları qoyuram qırağa. Bir hələ qala muzeyi onun üçün böyük bir abidədir, özünə qoyduğu abidə. İxtisasca memar, ruhən də yaradıcı bir insan. Şəxsən mən onu illər qabaq İordaniyaya səfərimdən tanımışdım. Petranın sarı narıncı, hər cür rəngə çalan qayalıqlarına heyranlıqla uzun-uzadı, hamıdan çox o tamaşa edərdi. O səfərdə Həcəmi Atakişiyevin həm də göz bəbəyimiz olan İçəri şəhərin baş planını hazırlayanlardan biri olduğunu öyrəndim. Təkcə İçəri şəhər deyil, bugün erməni tapdağında qalan Sərsəng su elektrik stansiyasının Şəmkir sesində layihələndirilməsi işində fəal rol olub. Azərbaycan reklamçının qurucularından biridir və Azərbaycan reklamçılar ittifaqının qurucularından biri olaraq qalır. Mənə gəlir ki, bu insan hələ ölməyib, çünki onun bütün yazdığı istər proqramlardır, həm də gözəl dərs deyirdi, gözəl müəllim idi. Əlbəttə, böyük itkidir bizim üçün. 10 tanıyanların hamısı onu sevirdi. Çünki bu adamın həyatda heç kimə ziyan vurmaq işi yox idi. Bu, axır vaxtlar kitab yazırdı. Ona görə mütəmadi oyunla əlaqə saxlayırdıq. Axırıncı zəng gəldi mənə, deyir ki, maestro, materialları göndər də, bu kitabı bitirək də. Dedim, mən yığmışam əcək, inşallah onları çatdıracağım sənə. Həcəmi Atakişiyev doğulduğu Qala kəndində dəfn olunub. Nur içində yatsın.